Mişi, məşğulsun ay Mişi. Bir dəqiqə sənin vaxtını alacaq. Bak, biz gedirik ama gecikməyəcəyik. Tez gələcəyik. Elə bir bacım Eldarənin qaynanasının yeddisidir. Gedirik ora, yarımcasadır. Ağlayaq, sızlayaq, dağlayaq. Söhbəti bağlayaq, gələk. Hacı Eldarə? Hə, Eldarə. Allah salamət eləsin. Yox, siz gedin, Vaqifə xala, siz gedin, rahat orada dincəlin. İmkan var, laf 40-ına qədər qalın, rahat orada ağlayın. Sonra gələrsiniz, biz də bir rahat gün görək burada, imkan varsa. Gördün, Tomuş, xoşdamır sana. Gör, bizim necə qeydimizə qalır. Deyir, gedin, 40 gün qalın, istirahat edin. Bax, mən gedirəm ora. Söz verirəm, mənim işim. Heç nə yeməyəcəyəm. Mənim aşım da, mənim aşımın qarası da, mənim halvam da sənsən. Gələcəm gecə sən, aşıqdan yuxarıya qədər çiştiyəcək, çiştiyə yiyəcək. Sürəkə, bəlkə bir xeyrə şərə yarayasan, yanımda gedəsən bir yasa, bir yaxşı da qəşək yasaşı yiyəsən. Yox, Tomuş dayı, mən Moskvadan Bakıya bal ayına gəlmişəm, yas ayına gəlməmişəm ki, sənlə yedim orada qəşək. Yaz aşı da yiyeyim. Mən belə arvatlar çox olan yerdə ağlaşmaya görəndə ürəyim sıxılır. Sən ged ağla. Ağlamaqdan bütər olursan, arvatların məclisində oturma, kişinməz içində otur. Nə olacaq? Hələ yer otur da kişilərlə zaqını qut elədən etsən mən başına. Gəl də. Tomuş, yapışımsın kürəkənə, gəl də. Gələ Eldarənin anasını ağlayayım. Qayın anasını ağlayayım da. Xalım var, Eldar. Onu qaynanasının ölməyinə ən çox sevinən bir mənəm. Bir də sən o xalındır. Bizən niyə? Çünki sən o dadın Tomuşla nanın vaqif gedirlə ora yasa. Nəhayət ki, biz ikimiz bunun içində baş-başa qalacaq. Mişka, mən də gedirəm yasa. Həstəsən. Niyə? Bu qısa şortiklə yasa edərlər. Mişka, nə olsun ki? Əsas odur qara giyinmişəm. Qara rəngdə olan hər şeyinə yasa edmək olur. Get, narat et. Yaxşı, Mişka, mən getdim mama giyinyalım. Öpürəm sən, baxaq. Get, get. Ara, bu nə ailədir? Ala, bunun dədəsi belə, nənəsi belə. Mən nə inədim, ala? Mən nə inədim, ala? Yedim, heç nə indi tək başına balığımı tutum da. Moskvadan Bakıya bal ayına gəlmişəm ki, burada tək balıq tutum. Niyə? Çünki mən balıq kimi arvadımı qaynatəmlə, qaynanəm götürüb apabla yasa. Mən lazımdır bu. Etəm Ninada? Ninada. Qırınız, yavcaz Zapolnina. Mən nərimdə olmuşam. Ninada tak. Thank you.
halanı geldi diyesin. Ya halanı gel. Dayınız balık da önce çöreğe gelmiş. Neynesin, balığı da kınamalı diyor ki, bezi bir de çöreğden. Bütün günü su çöreği, su çöreği. Bir de kökeldir de balıklar. Balık yetim ucu et yemeği isteyeyim. Diyor onun balıklar, gelin size et topum geleyim. Gidim lafatkanı götürüm, görürsün için ne topuram orada. Solucandan zaten. Gözlüyüm balıklar, yedirem size et topmaya. Ah. Bu da kalsın hele burada, belki düştü nese. Hastalananda kalmış uyuyor. Oy lan! Sen kimsin lan? Ben o koca keftere ele gitmeyeceğim. Nahak gelmişsiniz buraya. Ana ana gelirsen git gelmişsin cehenneme gel. Ben tepemimden günahı vermişsin laf at yine başıma. Siz onların adamı değilsiniz. Ya kimin adamı? Sen ne danıştın kıza? Çötü kavarış. Beni pula göre koca kişiye yere vermeyi istiyorlar. Çok hayış ederim, beni kömeğe eleyin. Sen kaçtasın. Para vermesine git de. Ben eşitmem sanki cavana giden yumruk yer, kocaya giden kuyruk yer. De git kuyruğu yi de rahat da. Nice sen akı. Demişim gülüm elimde kalsın. Şeyh, əsəbləşmə də şeyh. Ürəyiniz ağrıyar. Bu birinci dəfə deyir ki, həmişə arvadsız qoyub qaçın da. Nə dərsən? Əlimdə qalsın. Dolamısan məni. O da dolamısan məni. Nə dərsən? Deyirəm. Əgər təcili o qızı tapmasız, bax, bu gülü belə atacağım arxaya, ikinizdən biriniz tutmalısınız, vəssalam. Vəssalam dedim sizə. Nənə qızı, səsdir ha. Yəti bən o üçün pürəşi, ümaliyyəyi, çıx, ged, manizi bilə salın. Xayş edin. Çox xayş edirəm, mənə kömək eləyin. 82 yaşında məni qoca kişiyə puluna görə ərə verirlər. Çox xayş edirəm, kömək eləyin mənə. Mən deyirəm, xayş edirəm, sən deyirsən xayş edirəm. Qıza, sən ağlın yoxdur. Ərə verirlər, get də. Sən elə toy gecəsi balaca aralayıb çiğniyin qırağın göstərsən, o kişinin elə davleniyası qalxıb ürəyə gedəcək. Sonra yaşadı. Gəldi. Kim gəldi? Toy oldu bəyəm, gəldi bu. Onu bağıra girdi, hani çıx bana. Oy, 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 mən nə ziblə düşdüm, ara. Kestirəm ka, vıyti çölə. Kimin əndisi iləşiş vıyti? Elə deysən, məni ərə vermə. Elə bil ki, mən sən oxsaqqalınam, şirin çan qarışdırınam, ənkə boyunam, nəyəm, mən bəyəm, ona davro vermişəm ərə edəsən. Çıx da çölə də. Xayiş edirəm, məni başa düşün. Sizi sevmədiyiniz bir qoca kişiyə ərə versinlər, siz ərə gedərsiniz. Mən sən yerində niyə olmalıyam? Mən ərə niyə edməliyam?
Ne koca, ne cavan, ben ümiyetleri etmek istemiyorum. Hop. Eşliyorum. Salam eşliyorum. Ne lazım diye. Eşliyorum. Sen sor. Kardeş, bizim bu şey, cavan bir arvad alır. Gelin toydan koyup kaçır. Şefin papağını sokup yere. Ben gelin. Kötü. Ne danışırsın sen? Tanıyırsan bunu. Tanımadığın adama ne açot verirsen. Buna bak, açot verir. Boynu yokum, sen sorur. Deyiz. Buradan bir hanım keçir, onu görmem siz. Ne kadın Xeyralı, bilmem. Gelinlik donunda, ince belli, iri dodaklı, şumal ayaklı, göbeğində tal olan, kürəndə də pişik katerokası olan gelin, görmem siz bunu. Dayan çorbada. 120 kiloluk heyvərə. Ne danışırsan sen? Ne tatuirovka, ne göbeğində hal. Mən heç özüm bunları bilmirəm. Aşaqa, mən başa düşdüm sizi. Hayatım, mən belə bir adam görməmişim. Buradan keçmirmişim, belə xanım olmam. Kesin, şun qabağımı iki yüzlə. Gəlin görün. Of yüreğim. Yazık. Vay yüreğim. Akranlar bilir bu bilmir. Ha? Bu ne günah var? Vay mürşid, kümem yıkıldı. Deyirdin, orada hiç kes yoktu. Aksakal, siz beni düz başa düşmediniz. İcazı verin, ben size her şeyi noldan izah edeyim. Ha, gel buraya. Tut. Evvela tutaydı, kızı tutardı, manyet. Yerimizi de acaba ki yanıma geçersen. Aha, gel ya, kaçarsan. Ben hala kaçacağım, ben kaçmadım. Ne oldu? Şef, bir daha buraya gel. Ay Mürşit, benim balayım oldu zibil ayı. Kaç düştü kardeşim, ben bu dünyadan subay gittim. Ölsem beni tutarsa. Şef, bunun içine bak, gör ne yaşadı, her bir şerait de var. Mən elə belə başa düşürəm ki, arvad çox uzağa gedib. Bəlkə bundan bir dənəsini alasan, gəzə-gəzə, istirahat elə-elə gedək arvadı axtaraq. Haşı. Siz öləsiz. O gəlini tapmasaz, o qırmızı lenti ikinizdən birinin belinə bağlayacağım. Bak, dedim ha! Ha, dayan! Hara! Aşaq, dayanın! Sen de zorluyorum seni ya. Kıza, sen harada gizlenmiştin? O Sivolu seni tapa bilmedi. Hamamda gizlenmiştim. Hamamda? Kelle sen kızım.
olun ki, mənim canımı o qoca kəfsardan qurtardınız. Yo, yo, dayımaz. Amma nənə qızı, sən tez aradan çıx ki, indi gəlib səni burada görməsin. Nədə yaxşı? Müəllim, necəsiniz? Müəllim, bu nə şuluqluqdur belə? Bu nə həncəmədir? Piridörük. Can, mən... Sən hardan çıxdın burada? Mən yeni balıq tuturam da, burdan balıq tuturam. Mən şey tutmuşam. Sazan tutmuşam, ama bakıram siz ak balıq tutmuşsun. Bura bak, bura ak balıq, mən... Bəli. Piridörük. Bəli. Sənə demədim mənim qabağıma. Çıxma! Mən öz ustuyam, ha? Mən sənə dedim, yoksa demədim hala bunu. Çıxma! Çıxma! Necə çox unutmayacaq? Evi yaxşı. Yağlı aş yemişəm deyə gözüm qaralır. Yoxsa siz də mən görəni görürsünüz? Kürəkən bucaqlaşır. Mürşid! Ha? Mənim bir saatlıq yasa getməyimdən istifadə edib. Sən evlənmisən? Siz məni düz başa düşmədiniz. Xahiş edirəm, siz gözünüzün gördüyünə yox, mənim dediklərimə inanasınız. Müşüt, ay Müşüt, mən fikirləşmişdim ki, siz baş-başa gəlib balayının balını çıxardasın. Sən balı burada qoyub doşaba mı tabaqsız alıqsa başa düşmədim. Cavab ver, bunu səndən xahiş edirəm, rica edirəm, tələb edirəm. Bəs kürəkən deyirdi ki, balıq tutacam. Balıq buymuş. Alın mənim tüfəngim, hani? Çox xahiş edirəm, mənə qulaq asın. Hani? Qafa salacağım. Sən tüfəngin qabağında nəyi başa salırsan? Qaçay da burada. Hani mənim tüfəngim? Boşuna asma tüfəngini. Hani? Tamirlan. Hani? Örümə kürəkənin hara getdi? Mən indi onu çapıldadım. Sən də var. Gülən! Sestriçka, bu nə oyunda axı sən mənim başımı açırsan? Ba, sən indi özümü də bədbəxt eləyəsən, məni də bədbəxt. Of, siz axı niyə qoymursunuz? Mən onların hamısına başa salın bunları. İndi ged başa sal. Ged, mən gedirəm, özüm bilər. Gözləyin, mən də gəlirəm. Kürəkən! Ay, dur, deyirəm sənə! Topuş! Ayaq, qalxma, vırlayacaq! Dayan! Ay, Topuş! Topuş, qalx!
Mürşid mənə deyirdi ki, əgər mən sənə xəyanət etsəm, iki gözümdən olum. Sən də onun gözündən vur. Haydi, Kürəkən! Ayağısızdır, çoxdandır qaşqaldan qorxuram. Dayan, ələ deyirəm sənə! Dayan, dayan, deyirəm sənə! Ay, Tamirlan, o bizim Kürəkəndir. Çalış dizindən aşağı vurası. Vuruyor mu dizindən? Aşağı burada. Kızım, get qaynası qoy. Qaynasın yaxşı. Qaşqaldan için. İndi qaşqaldanı getirəcəm. Çalım onu içəyə yaxşıca. Yolanı, ardayan diləcəm. Ardayan, ardayan diləcəm. Hala sana da bir tane Moskova'da pirilafka vermişsem onu da işletebilmişsin. Hala sen ne de o ayrı bilmişsin kadın tümanı hansıdı, kişi tümanı hansıdı. Hala üstünde kadın ayağı şekli olan kadın içindi, kişi ayağı şekli olan kişi için. Sen kadın ayağıyla kişi ayağını ayrı bilmişsin. Tosu, səni registrasiya eləyib Moskviya bıraxana mən nə deyəməkdir? Kürəkən, qaçma! Mən köyüm avçıyam! Biri qaşqaldağım da onca düşdüm, bəs salam! Onu vurma, sənə çəkən deyiləm! Dayan! Kürəkən, dayan deyirəm sənə! Sənin könlü və qaşqaldaq düşübsə, mən sənə üçün rayondan gətirirəm. Dirəmə o tüfəngimi mənə. Sən axı nədən qorxursan? Bizim axı aramızda heç nə olmayıb. Elə məni də yandıran odur, hə qızım. Aramızda heç nə olmayıb, diriyib tüfəngini mənə əl çəkmir. Hələ lülay qoyan hələ. Burada bir gəlin görməmsən. Bəlim, əlbə, çox özür istəyirəm. Necə gəlindir, bu deyim, bir təsəvvür edək də mən. Belə tədim, sigara çəkəndimi, yer yəndə canlar alandımı. Bir adam baxanda deyirim ki, ona bir də belə baxım. Deyim, bəlim, necədir belə? Adı, bu nə danışır? Harada para beyin var bugün mənə rast gəlib. Olur. Şəhə düşünsən, sən bunu başlasın. Şamayka, 1.68 boyunda, şabalın saçlı, gəlin paltarında gəlin görməmsən? Əndamlı! Əndamlıdır! Hədə! Yer yanında belə, belə, belə! Adam istəyir, onunla rəsim versin, belə bir adamdır! Hədə! Astanovkada dayansam, bütün maşınlar dalbadal dayanır, onu sıqlanır ki, gəl atı, ceylan, gəl atı, belə! Aşağıda bir oğlanla mazaqlaşır. Gəl, gəl otur. Ay, ay, məni qatmıyım, məni qatmıyım. Hədə, gətir onu. Dedim, məni qatmıyım. Gəl otur, burda. Çünmə qarətsiz, əl çünmə. Gəl otur, ha. Çək saçına. Onu kümdür bir dəyəm, ala bir dəyəm, ala bir dəyəm, ala bir dəyəm. Kürəni çək dedim sana. Ala bir dəyəm, ala bir dəyəm, ala bir dəyəm. Yaşı özüm bini lan. Özüm bini lan. Otur, otur. Ama yaxşı hareket edemiz. Rıbak otur. Ha dedim yaxşı hareket edemiz. Şalmaz. Lan cipen ulan oğlum diyorum. Otur. Başa çıkıyor. Ha ha ha. Otur. Ala ala. Otur. Ala ala. Otur. Sana bana ala. Sana da tanıdım evlam. Otur. Sana, sana ben. Sakkal. Sana ben cip otuzdum. Beni görer ya. Düşürüm aşağı! Düşürüm aşağı! Hırmına bakın!
Balayında kızımın üstüne kız getirsen keç gene. Keç gene. Balayım oldu ki bir normal bir kız da getir ha. Hadi keç sesini. Hele bir dolaşma ödülün de var. Bu da sen cüyüldü edeceğim. Yeni. Yeni dedi. Getirem. Bir de git yan ben size özüm her şeyi başa salacağım. Neyi başa salacaksın ha? Gelin paltarını gelin gelin. Kürekende kucaklaşırsan. Yeni çıkın ama. Yeni gireyim. Düş. Kadındı da onunla. Hadi yani şu keç gene. Bir de söhbetimizi normal eliyaydı. Efendim gel Recep. Bak be! Kökettiğin kürekenini getirdi. Recep Elif'se sen silahına kurban olum. Dımış. Çok hayş edirəm, mənə qulaqsın. Onun heç bir günahı yoxdur. Yoxdur? Ne deyirdim, ne? Mən deyirdim, baxı, mənim kürəkəyim belə hiç görməz. Mən onu tanıyıram axı. Yəqin o burcun baş onu yoldan çıxardım. Mürşid, amma ancaq lakin mən sənin bu xəyanətini bağışlamayacağım. Boşanıram səndən. Kuruş. Hani onda boşanırıq, sən yek kəlmə də, deməli. Kismet belaymış, razvod. O kimdi ki Tamirlan'ın kızını boşaya? Ben seni boşalttırmayacağım. Ben seni dul koyacağım, dul. Oğlum ben boşaltmıyorum, edirem boşanırım, razvod. Yox, onun heç bir günahı yoxdur. Məni vurun. Sənin bu hərəkətin mənə çox ləzzət elədi. Ona görə keç arxaya. Xahiş edirəm, məni vur. Yox, sən tez ailə həyatı qurmusan. Məni vurun. Mən qadını güllə qabağına verən kişilərdən deyiləm. Məni vurun bir daha normal yerdən. Hadi, qərarlaşın görək. Gel de indi sana o çürütündü de bir tane nesel dik keç yeri bana. Sen öyle söz dedin ki ondan sonra ben ne söz diyebilirim ki? Ben kişiyim de indi asabileşip çok söz danışabilirim ama o çelik var, nöbe var, onu ne kocasın gidiyor bana. Yok, yok. Bana bak sen. Yok. Ulan sen, indi küvüzü de hoşbakt edeceğim. Bir yerde. Onda tezden başla, birinci ben gireceğim. Gel beni ver. Yaxşı da pulmuş. Saxla, sal tüfəngi yürüm. Sən kimsən, mənim arvadıma tüfək qaldırırsan. Mən öləndən sonra sən bu işi görə bilərsən, anladın? Canavar Aksaqqal, ləzzət elə. Aksaqqal, eğer o sənin arvadındırsa, onda gəlin paltarı giyinib, mənim kürəkənimin yanında nə gəzirəm? Düzdür. Açıqı da. Bir dəqiqə, yan mən hamısını izah eləyəcəm. Mən bura toydan qaçmaq üçün gəlib gizlənmişəm. Amma mənim gələcək həyat yoldaşım özünü silahın qabağına verəndən sonra mən çox peşman oldum. Aynur, mən səninlə evlənməyə razıyam. Doğrudan. Aynur xanım, gəlin bəy, sizi təbrik edirəm. Ürəyim! Kömək edin! Şəh! Mən özüm şəh, ne oldu? Şəh! Bana bunun adına bak, birinin adı Aynur deyip, bunun adı Vagifə xanım. Bunlar nə kurub deyip, hala mən düşünmüşəm. Ya bırçılıq. Ali, mənim getdilər, qucağında varır. Bu maşında da deyil ki, ürəyim, ay ürəyim, ürəyim. Deyil mi? Deməlim, belədir. Gələ, vaxtında evlənəsən. Bildin, 70-ə saxlayanda, işi 70-ə saxlar da o ürək sənin padvanı teliyədə biləyək. Ürəyinə zaten əkət qulluq edirsən, məllim. Həvə, piridürük. Bəlim. Sən oradan çıxdın mən bu lomka vaxtımda. Məllim, sən oradan çıxdın, məllim. Mən buradan eminim, mən buradan çıxdım.
söhbət edib də müəllim. Yəni deyirəm ki, müəllim, gözə baba getdilər. Yəni ürəyə qulluq eləmək lazım müəllim. Başa düşdün müəllim, mən o şeyləri var ki, biz səhər-səhər-səhər-səhər deyirəm. Qoza şeydən keçirdim müəllim. Nədir bu? Bunun adı nədir müəllim? Hə? Hardan? Qozu burdan keçirdim, bunun adı nədir? Mən nə bilim? Tiyorka-tiyorka-tiyorkadan keçirdim. Bunun adı nədir müəllim? Bunun adı nədir? Hələ həmin şeyi fırladı pulunu. Ay, qarışdırsan məli. Bunu hər sevdiyi yiyirsən, gör ürəyə nə tər təsir. Elə sən də arvadlar da deyil məli. Seyrəsin. Sən kimsən hələ mənim ailə işimə qarışırsan? Ay, piridürük. Bu ballan qaymağı qozu mənə yedizdirib niyə mən işinə göndərirsən? Qalkmırsan ki, səni parçalayaram ələ. Ay! Siz də balayına gəlmişsiniz? Bəli. Biz Moskvada yaşayırıq. Evləndik, sonra da Bakıya balayına gəldik. Mənim də eşim türkdür. Biz də Türkiyədə evlənmişik, balayına da Bakıya gəlmişik. Bilmək istəyirdim, siz də balayına qaynata ilə, qaynana ilə bir yerdə gəlmişsiniz, yoxsa elə ikimiz gəlmişsiniz? Ya elə şey mi olur Allah aşkına? Çox şakacı adamsınız. Rezillik bu, rezillik. Ama rezillik nedir? Rezillik yani beş pantovluq. Ama vabşi. Biz bura ayrıca gəlmişik, sirayətə. Siz de ayrıca gəlmişsiniz balayına. Ama sizə xoş sirayətlər. Uşaq narahatdır, Mahira. Sənə dedim ki, evdən çıxanda bunlar bir pipiş eləbdir. Dedim ağına. Ay, mühid uşaq birdir, ikidir bəyəm. Nədədir çatdırım bunları mən bir-bir? Qapını bağladım, açarı da uduram. Nə idi, yala? Rəfim, necəsin? Hala, sənin məllim vədə, sənin şagirdi vədə. Çal, çal. Be a little bitty, a little hometown or a big old city. Might as well share, might as well smile. Life goes on for a little bitty while. Qohun əqravan gələcək bura sizlə bu əhəm dincəlməyə. Yox, yox, qayın. Balayında onların nə işi var Allah aşkına? Gerizəkalı alınırlar ki gəlsinlər. Allah, ikinci dəfədir mənə söz atırıq. Qonaq olmasaydın, salardım səni qoşarlılarının qabağına. Daha mən min dəfə demişim, uşaqları ördək kimi ətrafına yığ da bir gün. Bacım, mən ölüm bagajı açma, elə bunlar bəsdə həlalik. Anne babanın nə işi var burada? Ben dedim ki, annem babam gelecek. Bunlar gelmeyecek buraya, biz baksana, balayına geldik. Baksana, baksana, kayınvalidesi gelmiş. Olsun, olsun, biz buraya beraber geldik balayına. Onlar gelmeyecek, asabını da bozma. Ben dedim ki, annem babam gelecek. Gelmeyecek. Gelecek. Gelmeyecek. Görürüz. Gelmeyecek. Gördün. Ülkəh nəfsi kimi, iki ülkəh ceyranı necə təliyə salıb, bir-birinə vurdun. Özün nasıl təriflə? O qızı beynimə doldurdum. Köy nəfsi kimi. Roller yeməkdə şişib rollerə dönmüşəm. Dolandıra bilirsiniz bunları. Anana, burada kolbasa tapdım, ey. Kolbasa tapmasa məndən niyə soruşsan? Yana da çörək tap. Qoy get qardaşımı da və yiyin. Elə bu belə gördüyün kimi, orada burada nə tapırlarsa, beləcə yiyinlər, böyürlər də belə dolandırıram. Sən gəlib yolun ortasında mənim evimi vırmışsan. İndi məndən 600 mapul istəyirsən. Bəlim, sən evinin bu yolun ortasında nə işin var? Biz at çapmağa gəlmişik, at çapmaq. Sən yolun ortasında nə işin var? Haçanı qıpçafı görsən, qıpçafı görsən, bəlim, dərəbəlik deyil. Ara, fərqi nəzər ki, ev deyil, maşındır. Axı gəlmişə mən maşınımı vırmışam. İndi davay düzəltdir də. Burada səsikə tapdım, ə. Burada tapdım. Kökü hardadır bunun? Kökü hardadır? Hardan tapacaq? Mənim karavanımı içindən tapıb da. Elə dəyirsək, kökü hardadır, elə bir yol qırağı tut, ağacı zatı tut, tapıb yerdən. Davay, ə. Mərə, deyil. Varım sadədən 300 min təbiyyəti. Sənə kim deyir birdən birə 9 dənə uşaq yerədə? Pastupenni, pastupenni də. Pastupenni zədə heç nə yoxdur. Möhlət girin uşaqlarını görəndən sonra mən uşaq zat istəmirəm. Mən uşaq saxlamağa hazır deyiləm. Dava yığışdır. Kürəkə, ora bax. Görürsən orada oturanları? Sən mənə demişdin ki, kimisə balayında qaynatası ilə, qaynanası ilə gələn görsən, qonaqlı verirsən, demişdin. Demişəm. Gördün? Yeri, get pulu, bir də o volkana oxşayan qardığı, getir, gəl dağımıza.